Təhsil ocağını bitirən bir gənc üçün məzun gecəsi əhəmiyyətli, onların xatirələrinə qızıl hərflərlə yazılacaq olan bir gündür. Onlar da bu gecəyə fərqli hazırlanmışdılar. Hazırda səhnə arxasında İSEY liseyinin məzunları son zəng həyəcanı yaşayırlar. Gedək onların həyəcanına şərik olaq. Özlərini böyük imtihan, sınaq qarşısında hiss edirdilər sanki. Müəllimləri də, məzunları da çox həyəcanlı gördük o gün. Müəllimlər gözləri önündə hər gün biraz böyüyən, artıq pərvazlanaraq yuvadan uçub getməyə hazır olan balları kimi baxırdılar məzunlara. Məzunlarsa üzlərində, qəlblərində bir xoş həyəcan. Qarşıda onları həyatın hansı enişli yoxuşlu yolların gözlədiyindən xəbərsiz, amma təhsil aldıqları müddətdə müəllimlərindən öyrəndikləri elm və biliklərin onları yarı yolda qoymayacağından bir əminlik hissi yaşayırdılar. Uşaqlara uğurlar arzulayıram. İnanıram ki, qəbul imtahanında gözəl nəticələr əldə edəcəklər. İndən olsa gözəl nəticələrimiz var. Nə deyim, xoş günlərində həmişə bir yerdə olaq. Onların sifrəsi rəhbər olaraq, onları təbrik edirəm, onlara uğurlar arzulayıram. İndən bizim uşaqların yüksək nəticələri var. Onlara uğurlar olsun, yolları açıq olsun. Səhv soraqları uzaqlardan gəlsin, güzəl nəticələrlə inşallah gözləyirik. Bütün məzunlarımızı məzun olma münasibətlə təbrik edirəm. İnşallah səsləri yüksəklərdən gəlsin, onlara uğurlar diləyirəm. Məzun kimi çox gözəl liseyi qutarmışam. Çox sevincliyəm, bu günü qeyd edirəm. Ailəmlə, valideynlərim, hamısı ilə birlikdə. Hamıya da arzulayıram ki, məzun olsunlar. Hisslərin hamı kimi mən də əlbəttə sevincliyəm. Liseyə qutarmışam. Sevinc hissi çox böyükdür, yəni. 5 ildir bu liseydə təhsil alıram. Hisslər həyəcanlıdır. 11 il gəlib oxuyursam məktəbi, 5 il liseyə ücəyə adam ayrılandırca ayrılmaq istəmir də. Ayrı bir hiss də bu. Bütün məzunlar bilir də, ücəyə deyir, gedmək istəmirəm də. Həmişə deyir, gedim. Axıra gəlib çatanda deyirsən ki, əş, qutarmasaydı gələk. Məzun gecəsinin qonaqları üçün hazırlanan konsert proqramı rəsmi və bədii hissədən ibarət oldu. Rəsmi hissənin açılışı torpaqlarımızın azadlığı və suverenliyi uğrunda şəhid olan insanların xatirəsi anıldıqdan sonra dövlət himnini səsləndirməklə açıq elan olundu. Himnin ardıca isə lisey rəhbərliyi təhsil müəssisənin yarandığı gündən bu günə qədər inkişafından və uğurlarından bəhs edən nitqi ilə çıxış etdi. Daha sonra müxtəlif sahələrdə yüksək nailiyyətlər göstərən şagirdlər diplomlarla təltif olundu. Gecənin qonaqları təbrikləri dinlənildi. Rəsmi hissənin ardıca dərhal bədii hissəyə keçildi. Bədii hissədə liseyin şagirdlərinin və məzunların ifasında müxtəlif şeirlər və musiqi nömrələri səsləndirildi. Oğlu böyük bana, o bəd uğursuz günü əlinin öldüyünü heç bildirmədi ona. Kədəri dalğa-dalğa doldursa da ürəyə, lakin nə saç yol olaraq verirəsən küləyə, nə şivən et. Son zəng mərasimi üçün hazırlanan konsert proqramında əsas mövzu ana, vətən mövzuları oldu. Gecənin ən yadda qalan anı isə dövlət bayrağının sevimli şairimiz Ramiz Qusarçaylının bayraq şeirinin misraları altında gətirilməsi oldu. Gecənin sonunda liseyin direktoru Elnur Gülmalıyev məzunları təbrik edib onlara uğurlar arzu etdi və nəhayət onlar üçün lisey həyatının bitdiyinə işarə olan son zəng səsləndirildi.